Washington Post'daki bu dünyanın medya nəhəngindəki COP29-la bağlı, Azərbaycandakı avtoritar rejimlə bağlı məqalə redaksiya məqaləsidir. Yəni hansısa bir müəllifin yox, redaksiyanın mövqeyini ifadə edirdi. Yer gəlmişdən Washington Post tez-tez bu üsuldan istifadə edir. Ciddi siyasi məqalələr birbaşa redaksiya məqaləsi kimi təqdim olunurlar. Deməli, bu məqalədə Azərbaycan hakimiyyəti ilə bağlı həddindən artıq sərt üslubdan istifadə olundu. Washington Post ümumiyyətlə ABŞ-da Demokratlar Partiyasına yaxın hesab olunan, daha çox demokratlara yaxın olan və avtoritar rejimlərə münasibətdə ümumiyyətlə çox sərt olan, amansız olan bir media orqanıdır və çox böyük nüfuz sahibidir. Onun yəni avtoritar rejimlərə münasibətdə mövqeyi həmişə sərt olur. O cümlədən İlham Əliyevlə də bağlı dəfələrlə məqalələr çap eləyib. Azərbaycanda hər dəfə o repressiya siklı gedəndə, deməli Washington Post mütləq Azərbaycandakı bu növbəti repressiyalarla bağlı hansısa məqalə çap eləyir. Bu yeni xəbər deyil. Amma bu dəfəki dil çox sərt idi. Məsələn, İlham Əliyevin haqqında qəddar despot ifadəsini işlədiblər. Yəni, bu qədər yəni sərt ifadələr işlədilib. Və açıq-aşkar bir dünya ictimaiyyətinə mesaj var. Dünya ictimaiyyətinə mesaj nədən ibarətdir? İki hissədən ibarətdir bu mesaj. Bir hissəsi ölkədəki repressiyalara işıq salır. Yəni, bu milyonlarla izləyicisi, oxucusu olan çox böyük media nəhəngi detallı şəkildə müxalifətə qarşı, vətəndaş cəmiyyətinə qarşı, ictimai fəallara qarşı olan təzyiqlərdən danışır. Yəni, məsələn, mənim məhkəməmlə bağlı detallı məlumat verir. Orada çox aydın şəkildə fikir verir, nəyin altını cızır? Xüsusi vurğuluyor ki, İlham Əliyev azad rəqabəti yaxın buraxmadığına görə AXCP sədrinə qarşı, Əli Kərimliyə qarşı belə bir uydurma cinayət işi başlanılıb və ehtimal ki, bu prosesi COP29-dan sonraya saxlamaq üçün detallara fikir verin siz. Yəni, o qədər diqqətlə izləyirlər prosesi. Çox ehtimal ki, prosesin COP29-dan sonraya qalması üçün dəfələrlə onu təxirə salırlar, yubadırlar ki, bu proses qalsın sonraya. Yəni, belə detallara fikir verin. Və həm də məhz nəyə vurğunu salırlar? Aydındır hakimiyyətin repressiv mahiyyəti. Amma həm də bizimlə sərbəst siyasi yarışdan hakimiyyətin qaçdığına vurğunu vururlar. Baxın, mən də bunu hər zaman deyirdim ki, Azərbaycan hakimiyyəti bütün bu şeylərin hamısı, bu repressiyaların hamısı ona görə edilir ki, azad yarışa hazır deyil İlham Əliyev. Bax, bütün bunların hamısı. Siyasi partiyalar haqqında mürtəci qanun, yeri gəlmişdən, bax, bugün bizim növbədən kənar qurultayımız olmalıydı. Özə bu qurultayın keçirilməsini Ədliyyə Nazirliyi istəyir bizdən ki, güya yeni siyasi partiyalar haqqında qanunda bizim nizamnaməmiz, köhnə nizamnaməmiz, 95-ci ildə qəbul edilmiş nizamnaməmiz tam uyğun deyil. Ona görə siz yeni nizamnamə qəbul edin. Keçən dəfə yeni proqram qəbul eləmişik. Amma nəticələrini ləğv ediblər. Ədliyyə Nazirliyi yeni bir qurultayın keçirilməsini istəyir. Dövlət orqanına müraciət edir, yer ayırmır. Bütün bunların hamısı, bax, siyasi partiyalara təzyiqlər, vətəndaş cəmiyyətinə təzyiqlər, mediaya təzyiqlər, bunların hamısı yarışdan qorxmağına görədir bu hökumətin. Hökumət İlham Əliyev başda olmaqla azad, ədalətli yarışdan ehtiyatlanır. Onlar özlərini buna hazır bilmirlər və bunu artıq təkcə mən iddia eləmirəm. Bunu siz iddia eləmirsiniz, aranızda bilirəm ki, bu fikirlə razılaşanlar çoxluq təşkil edir. Artıq bunu dünyanın media nəhəngi. Baxın, bütün dünya üzrə ciddi siyasətçilər hamısı oxuduğu mediyadır, Washington Post. Deməli, orada deyilir ki, İlham Əliyev məhz azad yarışdan çəkindiyi üçün, onu yaxın buraxmadığı üçün Xalq Cəbhəsinin sədrinə qarşı bu məhkəmə işi başlanılıb. Sonra başqa detallar da var. Jurnalistlərə qarşı, ictimai fəallara qarşı bütün bu baskılardan söhbət açılır. Azərbaycanda son 2 ilin ərzində 100-dən 300-ün üzərinə siyasi məhbusların sayının artmasından bəhs edilir. Yəni bütün bunların hamısı dünya ictimaiyyətinə çatdırılır. Güclü mesajın biri budur. Digər güclü mesaj isə ondan ibarətdir ki, axı nə vaxta qədər bu COP29 tədbirindən neft avtoritar rejimləri, başqa avtoritar rejimlər faydalanacaqlar. Mən yada salmaq istəyirəm ki, Bakıdan əvvəl, deməli, COP28 Dubayda keçirilib, Birləşmiş Ərəb Əmirliyində. Ondan əvvəl COP27 Misirdə keçirilib. COP28-in keçirildiyi Dubayla bağlı həddindən artıq çox böyük
oranın geri demokratiyasıyla bağlı dünyada belə bir məlumat yoxdur. Çünki orada dövlət o qədər zəngindir ki, demək olar ki, bütün vətəndaşlarını da təmin edib, orada böyük bir siyasi mübarizə yoxdur, dissident hərəkatı yoxdur. Amma Misir Azərbaycanla müqayisə olunan ölkədir. Və Washington Post, həmin bax bu liberal camiyənin tribunası açıq şəkildə deyir ki, bu nə siyasətdir dünya liderləri aparırlar? Başa düşdük ki, iqlimlə bağlı tədbir keçirmək lazımdır. Bu tədbirlər çox böyük olur, 100 minə qədər adam iştirak edir, burada infrastruktur olmalıdır, burada dövlətin maliyyə imkanları olmalıdır, bu qonaqları qəbul eləməkdən ötürü. Amma hər şey axı bu maliyyəyə, infrastruktura tabi edilməli deyil. Siz görmürsünüzmü ki, bu iqlim sammitlərindən avtoritar rejimlər özlərinə pay qazanırlar, onlar özləri üçün bundan prestij çıxarmağa çalışırlar. Siz buna son qoyun artıq. Yəni, konseptual yanaşma budur ki, eybi yox, qoy infrastrukturu zəif olsun. Qoy, bəlkə də Azərbaycan qədər, Birləşmiş Ərəb Əmirliyi qədər pul xərcləməsin həmin bu kopların keçirilməsinə, yəni iqlim sammitlərinin, BMT-nin iqlim sammitlərinin keçirilməsinə bu qədər pul xərcləməsin. Amma demokratik ölkələrdə keçirin bunu. Çünki bu ekoloji tədbir olsa da insan hüquqları ilə bağlı tədbirdir. Siz necə ola bilər ki, göz yuma bilərsiniz ki, Azərbaycan kimi, o cümlədən əvvəlki sadaladığım kopa ev sahibliyi eləmiş avtoritar rejimlərin o avtoritar, repressiv mahiyyətinə göz yumub sadəcə siz COP29-un iqlim fəallarından danışa bilərsiniz. Bunu eləmək mümkün deyil axı. Ona görə də Washington Post-un bu məqaləsindəki mesajlar həddindən artıq çox böyük bir auditoriya çatdı və əlbəttə ki, Azərbaycan hakimiyyətini və ümumiyyətlə COP29-dan öz imici üçün istifadə edənlərin hamısını ifşa eləmiş oldu. Qaldı ki, COP29-un boykot ehtimalına və Ukrayna rəsmilərinin, diplomatlarının bu çağırışı ilə bağlı bilirsiniz, yəqin ki, artıq bir çox izləyicilərimiz xəbər tutublar, bu barədə açıqlamalar getdi. Bu, ilk növbədə onunla bağlı idi ki, demək, Rusiya rəsmiləri bildirmişdilər ki, Putin COP29-a gələ bilər, dəvət olunub. Və Ukrayna əlbəttə ki, buna etiraz elədi və eləməli idi də. Çünki Putinlə bağlı Beynəlxalq Cinayət Məhkəməsinin qərarı var. Və Ukrayna bundan sonra açıqlama verdi, dünya ictimaiyyətinə müraciət etdi ki, Putinin gələcəyi tədbir boykot olunmalıdır. Yəni, orada artıq motiv başqadır. Oradakı motiv Putinlə bağlıdır. Yəni, Azərbaycanın Rusiyaya bu qədər yaxın olmasına bir etirazdır. Bilirsiniz ki, Azərbaycan hakimiyyəti Putinlə bu qədər yaxın ola-ola, amma humanitar yardımlar və digər dəstək formaları ilə Ukraynanın da belə deyə, Azərbaycan əleyhinə bəyanatlar verməsinin qabağını ala bilib indiyə qədər. Amma burada artıq Ukrayna rəsmiləri mövqe qoydular ortalığa ki. Necə ola bilər ki, dünyanın 123 dövlətinin cinayətkar hesab elədiyi bir şəxsi sən gəlib belə bir hörmətli tədbirdə qonaq kimi qarşılayacaqsan, o da gəlib orada yəqin ki, başda oturanlardan biri olacaq. Ona görə də dünya ictimaiyyətinə müraciət elədilər. Və bizim üçün yaxşı haldır ki, artıq Putinin administrasiyası elan edib ki, Putin gəlməyəcək. Demək, Azərbaycana COP üçün. Və Azərbaycan tərəfi də elan edib ki, baş nazir səviyyəsində, demək, Mishustin gələcək Azərbaycana, COP29-a Rusiyanı o təmsil edəcək. Yəni, o rəsmi indiyə qədər çox boykotla bağlı çağırış, Ukraynanın çağırışı Putinlə bağlı idi. Hə, amma başqa məsələ də var ki, əlbəttə, səssiz boykot var. Yəni, geniş mənada COP29 boykot olunmayacaq. Heç kim bunun lehinə deyil. Niyə görə? Çünki hətta o, məsələn, başqa bir qeyri-demokratik ölkədə də keçirilə bilər. Nəinki Azərbaycanda, hətta Çində də keçirilə bilərdi, yenə də gedəcəkdilər. Çünki bu COP29-un həqiqətən böyük hədəfləri var. Bilirsiniz, bizim başımıza elə qatıblar ki, insan hüquqları, məhbuslar, işgəncələr, sosial zülümlə bağlı biz xalq olaraq artıq çox da geniş, məni bağışlayın bu ifadəni işlətdiyimə görə, amma hamımıza şamil edirəm. Çox da geniş düşünə bilmirik. Bizim üçün artıq o ekoloji problemlər biraz neçənci dərəcəliyə çevirir. Amma hansı ki, həqiqətən önəmlidir. Bəşəriyyətin taleyi aslıdır. Siz hamınız görürsünüz ki, son illərdə deməli bu yanğınlar, quraqlıqlar, sellər, ən müxtəlif təbii fəlakətlər sanki dünyanı sarsıdır. Bunlar hamısı həmin o iqlim dəyişikliyinin nəticəsidir və həqiqətən də dünyada o məsuliyyətli siyasətçilər istəyirlər ki, iqlim dəyişikliyinin qarşısını alacaq ciddi tədbirlər görülsün. Bunun arxasında çox böyük maliyyələr durur. Yəni, qazan bunları xərcləyirlər. Çox böyük maliyyələrdən gedir. Söhbət 100 milyardlarla dolların
bu məqsədlə xərclənməsindən gedir. O cümlədən zəif, az inkişaf eləmiş ölkələrə yardımlardan gedir. Yəni ona görə də bu ciddi siyasi elita dünyanın, onlar maraqlıdırlar ki, harda olur olsun bu COP29 keçirilməlidir, dövlətlər, siyasətçilər üzərlərinə öhdəlik götürməlidirlər. Bu mənada, belə deyək, ən radikal demokratlar da deməyəcəklər ki, COP29 keçirilməsin, getməyin ora, oradakı COP29 sənədləri qəbul edilməsin. Xeyr, hamı razılaşacaq ki, COP29 keçirilməlidir. Artıq 27-28 min adam da qeydiyyatdan keçib. 2700 jurnalist artıq gələcək Azərbaycana bu qeydiyyatdan keçir. Yəqin ki, sayı hələ artacaq da. Amma pasiv baykot var. Nədir bu pasiv baykot? Səviyyə söhbəti var. Məsələn, Dubai'da keçirilmiş COP28-də 200, yəni olan qalan, elə dünyada 200 dövlət var da. 200 dövlət, dövlət və ya hökumət başçısı səviyyəsində təmsil olun. Başqa sözlə, dünyadakı bütün dövlətlər, hətta tanınan, tanınmayan hamısı ya prezident, ya kral, ya baş nazir səviyyəsində təmsil olunur həmin tədbirdə. İndi görək Azərbaycanda belə olacaq mı? Bütün gözləntilər deyir ki, bu səviyyədə olmayacaq. Məsələn, birinci həmin bu iqlim konferanslarının ən fəallarından, öndə olanlarından biri Böyük Britaniyanın kralıdır. O ümumiyyətlə hələ kral olmayan da, vəliəhd olan zamanlardan da iqlimlə bağlı bütün bu toplantılarda öndə iştirak edir. Yəni onun önəm verdiyi mövzudur. Amma Azərbaycanda COP29-a gəlməyəcək. Biz də orada burada xəbər getdi ki, bəlkə bu kralın səhhəti ilə bağlıdır, 75 yaşı var, ağır əməliyyat keçirdi, müalicələrdən keçib. Amma həmin zamanda təqribən kral uçub gedəcək 24 saatlıq uçuşla Avstraliya. Yəni deməli ki, bu səhhətlə bağlı deyil də, 6-7 saatla Bakıya gəlməyin əvvəlinə 24 saat Avstraliyaya uçursa adam, deməli ki, bu səhhətlə bağlı deyil. Səssiz baykotdan söhbət gedir. Artıq bunun siyasətçilər arasında müzakirəsiz gedir ki, səviyyəni aşağı salsınlar. Prezidentlər, baş nazirlər, krallar, tutaq ki, özləri iştirak eləməsinlər, hansı ki, əvvəlki sammitlərdə iştirak edirdilər. Məsələn, ətraf mühit üzrə nazir, prezident müşaviri, bu səviyyəli adamlar iştirak eləsinlər. Və bu nə ilə bağlıdır? Azərbaycan hakimiyyətinin yanlış siyasəti ilə bağlıdır. Baxın. Azərbaycan hakimiyyəti dünya birliyinin ümidlərini doğrultmur. Əslində bizim üçün fürsət idi. Bu dövlət adına mən deyirəm bunu ki, dövlət adına fürsət idi. Azərbaycan hakimiyyəti ağıllıca düşünsəydi, bu fürsətdən istifadə edib bizim uzun illər ərzində itirdiklərimizi qaytara bilərdik. İndi Qarabağ problemi də öz həllini tapıb, COP29-a qədər sülh sazişində imzalayardın, siyasi məhbusları da azad eləyərdin, dünyaya da Azərbaycanı daha pozitiv təqdim edib yeni bir səhifə açardın tariximizdə. Bu şans var idi Azərbaycan hakimiyyəti üçün. Azərbaycan hakimiyyəti onu fərq etmədi, o şansdan istifadə etmədi. Ona görə də, deməli, COP29-la bağlı ciddi beynəlxalq baykot gözlənilmir, amma deməli, COP29-a təmsilçilik səviyyəsi ilə bağlı ciddi şübhələr var. Müzakirələr gedir bununla bağlı və çox böyük bir ehtimalla Azərbaycan hakimiyyətinin indiki bu destruktiv siyasəti davam eləsə, ola bilsin ki, həmin o COP29-da başdakı toplantıda təmsilçilik səviyyəsi heç də çox yüksək olmayacaq.